Çay rayonunda da sürücünün xəsarət alması ilə nəticələnən yol qəzası baş verib, iki avtomobil toqquşub. Gənsan Nobel prospektində qeyd alınıb. Hadisə zamanı VAZ 2109 markalı avtomaşınla VAZ 2107 toqquşub. Nəticədə VAZ 2109-un sürücüsü 1990-cı il təvəllüdlü Murtuza Tağıyev xəsarət alıb. Yaralı ətrafdakıların köməyi ilə 3 saylı şəhər klinikli xəstəxanasına yerləşdirilib. Qəza zamanı hər iki maşın yararsız düşüb. Hadisə yerinə gələn Dövlət Yol Polisinin Xətarayan şöbəsinə əməkdaşlarının verdiyi məlumata görə qəzaya kimin səbəb olduğu təhlükəsi şəhər kamerasına baxıldıqdan sonra müəyyən olunacaq. Hər iki avtomobil evakuator vasitəsilə cərimə meydançasına aparılıb. Faktla bağlı Xətarayan Polis İdarəsində araşdırma aparılır.